bir sual da verim. Həkimin, cərrahın öz yaxınlarını əməliyyat etməyi ilə necə baxırsınız? Bu ümumiyyətlə bir həkimlikdə, bir alim kimi, bir həkim kimi sizin deməli qruplarda, sizin həkimlərin qruplarında, cəmiyasında necə qarşılanır? Düzgündür? Mən qarşıdan, mənim şəxsi mənim şəxsi fikrim olaraq bu düzgün deyil. Hət, mən özüm də yaxınlarımdan olub kimsə əməliyyat etmişəm, yəni çox yaxın, yəni qohumlar, bir qan qohumları mə əməliyyat etmişəm, amma bu işə bir qədər düzgün baxmıram. Baxmıram və çalışıram ki, yəni ə, xəstənin, yəni qohumun razılığını ala bilirəmsə, bunu ə, bu işi ə, mənim qədər icra edə biləcək bir iş yoldaşılarıma tapşırıram ki, onlar içindən nə səbəbdən, eee, birinci o səbəbdən ki, insanın, yəni öz yaxın qohumuna əməliyyat edərkən içində bir daxili psikolojik hər mali, zaman yox, mali, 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 narahat, narahatlıq olur. Bə, yəni hər halda bir həkim hər bütün adı fərq etməməli. Onun xəstəsi qohumdur və ya uzaq qohum, eee, qohum deyil. Bu bu fərq etməməlidir. Hamıya soyuq qanlı olaraq nə etmək lazım gəldiyini sona qədər etməyə bacarmaldı. Amma hər halda içində insanın bir narahatlığı olur ki, və bunu da nəzərə alaraq mən həmişə bir qohum, əgər çox təcrid etmirsə, təcrid etdikdə təbii ki, məcburam bu əməliyyatı edirəm. Hətta çox yaxınlarım da olur ki, yəni bu təcrid nəticəsində mən əməliyyat etmişəm, amma təcrid etmirsə bir həkim yoldaşa təqdim etməklə, yəni onun bunu etməsi daha uyğundur, mən düşünürəm.